Allah'ın salamı, rəhməti, bərəkəti hamımızın üzərinə olsun inşallah. Allah Teala bu rəhmət, bərəkət dolu cümə gününü, Rəcəb ayını hamımıza mübarək eyləsin. Sizə və özümə ilahi nemət olan təqvanı tövsiyə edirəm. Allah Teala bizləri təqvallardan qərar versin. Tövbə surəsi 36-cı ayada Mütəal Allah buyurur ki, həqiqətən Allah yanında ayların sayı göyləri və yeri yaratdığı gündən bəri Allahın kitabında 12-dir. Yəni, ayların sayı hicri qəməri tarixi ilə də 12-dir. Sadəcə, hicri qəməri tarixi ilə miladi tarixində ayların sonunda və ümumi ilin günlərində fərq var. Yəni, miladi illərində günlərin sayı 365-360 olur, hicri qəməri tarixində isə 10 gün əksik olur həmişə. Bugünkü söhbətimizdə bir neçə məqama toxunmaq istəyirəm. Bir elə aylarla bağlı Qur'an-ı Kerimdə ki, Tövbə surəsində 36-cı ayəni nəzər diqqətimizə çatdırdıq ki, Allah yanında ayların sayı 12-dir. Və bu aylar hicri qəməri tarixində Muharrəm ayından başlayır. Yəni, bizdə miladi tarixində əgər yanvardan başlayırsa, hicri qəmərdə isə Muharrəmdə başlayır. Bir oxşar cəhəti var ki, hicri qəməri tarixi ilə bizim miladi tarixinin, yəni əgər orada Muharrəm aydırsa, burada yanvar aydırsa, hicri qəməri tarixinin də əvvəlində faciə var, şəhadət var. Bizim miladi tarixi Azərbaycan xalqı üçün yanvar ayda bizim üçün nədir burada? Böyük bir faciə var, şəhadət var. Oxşar cəhətləri budur. Və bizlər zaman-zaman Sovet dönəmində Aşura gününü, yəni Muharrəmlikdə olan Aşura gününü belə qorxaraq deməzdim mən. Yəni gizlində, üstü örtülü, görünmədən. Çünki o vaxtı qadağalar vardı. O qadağalar dövründə bizim atalarımız, babalarımız, böyüklərimiz onu hansısa formada gətirib çatdırdılar. O Aşura məktəbini yaşatdılar. Kimisi evində məclis keçirirdi, kimisi bir rəhmətə gedəni olanda o əgər məhərrəmlik ayına düşürsə o qədər sevinirdi ki, mənim rəhmətə gedənimin hüzrü onun dəfnimi 3-ü, 7-ü, cümə axşamı düşdü Muharrəm ayına, səfər ayına. Və o məclisləri onlar nə təşkil edirdilər? Əzadarlıq məclisləri edirdilər. Şəhidləri yad edirdilər, Kərbala şəhidlərini. O dövrdə də bizim 1941-45-də nə qədər azərbaycanlımız müharibədə həlaş oldu, nə qədər itkin düşdü, əsir düşdü. Amma o vaxt şəhidlik sözü heç kəsin yadında deyildi. O vaxt insanlar, məsələn, 41-45-də həlak olanları şəhid kimi saymırlar, onları şəhid kimi düşünə də bilmirlər. Şəhid deyəndə bizim zehnimizdə, ağlımızda Kərbala şəhidləri gəlirdi. Və biz Kərbala şəhidlərini yad edə-edə, xatırlaya-xatırlaya, onlar haqqında düşünə-düşünə, biz artıq Qur'an-ı Kerimin şəhidə verdiyi qiyməti, dəyəri müstəqillik əldə etdikdən sonra, öz azadlığımızı əldə etdikdən sonra, azad, müstəqil bir dövlət olduqdan sonra, ölkə olduqdan sonra, biz artıq öz şəhidlərimizi Kərbala şəhidləri ilə yanaşı tutmağı bacardı, başladı və şəhidin dəyərini şəhidə verməyi onu öyrəndik. Hicri qəməri tarixi ilə Muharrəm ayı başlayır. Muharrəm ayı başlamamışdan öncə, yəni birindən ta onuna kimi və onundan 40 gün sonra, daha doğrusu sonra səfər ayı, yəni bu günləri inanclı insanlar şəhidə qiymət, dəyər verən insanlar Qur'an-ı Kerimdə ki, şəhid üçün buyurulur ki, onlar ölməyib, onlar diridir, Allah yanındadır, Allahın ruhusundan qidalanır. Bu düşüncə, bu əqidədə, bu inancda, bu təfəkkürdə olan insanlar təsəvvür edin, Muharrəm ayı girəndən, hicri qəməri tarixi girəndən ta səfər ayının sonuna kimi qəmli olurlar, kədərli olurlar, əzadarlıq məclisləri təşkil edirlər, şəhidlər adına ehsan süfrələri verirlər və bugün biz artıq bir müstəqil ölkə kimi, dövlət kimi bizim 20 yanvar şəhidlərimiz ki, sabah 20 yanvar şəhidlərinin anım günüdür, il dönümüdür, onların qanı, canı bahasına
O vaxt Sovet dövründə sosialist dövlətlərin əksəriyyəti rahatca öz azadlıqlarını, müstəqilliklərini əldə elədilər. İstisna olaraq Azərbaycan şəhidlər verərək öz azadlığını, müstəqilliyini əldə elədi. Çünki Azərbaycan elə bir coğrafi məkanda yerləşirdi ki, və bu gün də yerləşir, bütün dünyanın nəzəri sanki buradadır. Bax, bizim bu gün şükür Allah, əlhəmdülillah, artıq biz özümüzə zəfər salam, müzəffər xalq deyirik, qalib xalq deyirik. Bu kimin sayəsindədir? Bu şəhidlərin, bu qazilərin, orada əsgərlikdə xidmət edən əsgərlərin, zabitlərin sayəsində və bütün xalq olaraq biz birləşə bildik, biz bu qələbəni əldə edə bildik. Biz sözümün əvvəlini ona gətirdim ki, Sovet dövründə ancaq Aşura gününü qeyd edirik. Müstəqillik əldə etdikdən sonra, 20 yanvardan sonra biz başladıq 20 yanvar şəhidlərinin anım günlərini qeyd etməyə. 20 yanvarda biz Şəhidlər Xiyabanına getdik və bu şəkildə sonra 31 mart soyqırımının insanlarını yad etdik. Sonra Xocalı faciəsini biz başladıq yad etməyə və 2-ci Qarabağ müharibəsindən sonra biz daha iki dəfə şəhidləri yad edirik. Bir, 27 sentyabrda biz 2-ci Qarabağ müharibəsi başlananda biz Şəhidlər Xiyabanına gedirik, şəhidlərimizi yad edirik və bir də 8 noyabrda Zəfər günü ilə bağlı biz Şəhidlər Xiyabanına gedirik. Və bu şəkildə həm Azərbaycanlı olaraq, həm inanclı olaraq, həm Əhl-i-Beyt məktəbinə sevgimiz, məhəbbətimizdən dolayı biz demək olar ki, 6 dəfə ildə şəhidləri yad edirik. Bu özü bir böyük bir nemətdir. İnsan şəhidi yad edir, dərk edir, başa düşür, orada dua edir, onları ziyarət edir. Bundan gözəl bir hiss ola bilməz. Şəhidlər bizim qürur yerimizdir, bizim şərəf yerimizdir. Onlar nə qədər bu xalq var, bu millət var, bu dövlət var, bunun bayrağı var, müstəqilliyi var. Bu insanlar öz şəhidini, şəhidlərini, bu şəhidlər həm də bizim milli mənəvi kimliyimizdir, birliyimizdir. Şəhidlər bir xalqın vəhdət dəyəridir. Biz onları yad edəcəyik. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Şəhidlər üçün biz rəhmət deyəndə çox vaxt deyirlər ki, şəhidə rəhmət düşmür. Yəni, rəhmət deməkdə məqsədimiz yoxdur, bizim başqa bir sözümüz yoxdur ki, bunu əvəz eləsin. Allah Taala şəhidlərimizin məqamını uca eləsin. Onları Kərbəla şəhidləri ilə, Əhl-i Beytlə məşhur eləsin. Və şəhid doğmalarına, yaxınlarına, əzizlərinə səbr-i cəmil nəsib eləsin. Yaralı əskərlərimizə, qazilərimizə şifa versin. İndi bugün əskəri xidmətdə olan əskərlərimiz, zabitlərimiz, sərhəddə olanları, Allah Taala onları da hifz eləsin. Ordumuzu, xalqımızı, millətimizi, vətənimizi, dövlətimizi, ölkəmizi sizləri qorusun inşallah. Azərbaycanın ən yeni tarixində bayramlı günlərimiz var və bir də qəmli günlər var. Necə İslam tarixində mövludlar var, şəhadətlər var. Bizim ən yeni tariximizdə də bu kimi hadisələr, bəzi günlər var, biz onları bayram kimi qeyd edirik, bəzi günlər var ki, biz onları qəmli günlər kimi qeyd edirik. Bu qəmli günlərdən biri də 19-undan 20-sinə keçən, bu gecədən sabaha keçən gecədir ki, bizim şəhidlərimiz məhz bu gecədə oldu və bu şəhidlərin qanı canı bahasına biz müstəqilliyimizi əldə edə bildik. 20 yanvar şəhidlərin anım günüdür. Bayaq dedim ki, biz bir neçə dəfə şəhidləri anırıq. Biz dedim ki, əvvəllər Aşura gününü qeyd edirdik tək. Bugün artıq bir neçə şəhidlərlə bağlı əlamətlər günləri qeyd edirik. Onları da sadaladım sizlər üçün. Biz müstəqilliyimizi, bugünkü bu rahatlığımızı, o şəhidlərimizin, 20 yanvar şəhidlərinin, Xocalı şəhidlərinin, 1-ci Qarabağ şəhidlərinin, onların qanı canı bahasını əldə edə bildik. Artıq biz son dövrlərdə bizim həm 20 yanvar, həm Xocalı, həm 1-ci Qarabağda şəhid olanların qisasını ala bildik. Nəyin sahəsində aldıq? 2-ci Qarabağ müharibəsində şəhid olan və qazi olan həm vətənlərimizin, igidlərimizin qanı, canı bahasına biz artıq onların intiqamını ala bildik. Mən hər il Şəhidlər Xiyabanlar rəsmi şəkildə ziyarət olur. Biz o ziyarətə gedəndə
İstir rəsmi olsun, istir qeyri-rəsmi olsun. Sadəcə onu demək istəyirəm ki, rəsmi şəkildə insan gedəndə görürsən toplum, insanlar, bütün el, oba, hamı gəlir şəhidləri ziyarət edir. Siz təsəvvür edin, bu neçə illər ərzində, bu 2-ci Qarabağ müharibəsi başlanana kimi, biz o şəhidlər xiyabanına gedirdik, ziyarət edirdik, dualar edirdik, qərənfillər qoyurduq, güllər qoyurduq. Amma başı aşağı gedirdik ora. Başı diş ora gedə bilmirdik. Bunu hamı etiraf eləsin. O başı dikliyi, başı ucalığı bizə kimlər nəsib elədi? 2-ci Qarabağ müharibə şəhidləri. O cavanlarımızın canı qanı bahasına, bəli, biz bugün şəhidlər xiyabanına da başı diş gedirik, başqa ölkəyə də gedəndə başı uca gedirik. Bax, bunlar hamısı bizim xalq olaraq, millət olaraq, ölkə olaraq, dövlət olaraq qazandığımız bir dəyərdir, bir nemətdir. Əvəz olunmaz bir nemətdir. Biz bir neçə rayonumuzu canlar verərək aldıq, amma üç rayonumuzu bir güllə atmadan aldıq. Bunlar hamısı xalqın öz ölkə başçısının ətrafında birləşməsi sayəsində olan. Biz bu müstəqilliyi, bugün Xankəndində bizim əgər bayrağımız uzalıbsa, Xocalıda və digər rayonlarda biz hələ də onu, belə deyim, mən özüm üçün deyirəm, rahat duya bilmirəm ki, yəni biz bunu əldə elədik, biz bunu qazandıq, bəli, biz bunu qazandıq, əldə elədik birliyimiz, vəhdətimiz hesabına. Heç cür insan inana bilməzdi ki, biz bir kəndi belə ala bilək. Amma zaman, vaxt gəlib çatdı, biz şükür Allaha o torpaqlarımızı aldıq və bugün biz bütöv bir Azərbaycan olaraq, o ərazi bütövlüyümüz sayəsində biz həqiqətən müstəqilik, azadıq, şükür Allahın böyünə. Bugün orada məscidlərdə artıq həm azan səsi gəlir, həm təmir işləri gedir, həm yeni məscidlərin bünövrəsi qoyulur, yeni məscidlər tikilir. Mən keçən söhbətlərimizdə demişəm, 67 məsciddən cəmi 3 məscid qalıb orada. Qalan hamısı yerlə yeşilən olubdur. Bugün artıq biz yeni bir səhifə bizim Azərbaycan tarixində, müstəqilliyimiz tarixində, dövlətçiliyimiz tarixində yeni bir səhifə açılır. Düşüncələrimizdə, təfəkkürlərimizdə biraz vətən məsələsinə xüsusi diqqət eləmək lazımdır. Torpaq məsələsinə xüsusi diqqət eləmək lazımdır. Çünki bu vətən üçün, bu torpaq üçün burada cavanlar əyləşib, gənclər əyləşib. Siz yaşda nə qədər və biz yaşda nə qədər insanlar öz qanlarını, canlarını ora tökdülər ki, o torpaqlara ki, bugün biz müstəqil olaq, ərazimizin bütövlüyünü əldə edə bilək. Bunu daim yadda saxlamaq lazımdır. Bunu qorumaq üçün hər bir peşə sahibi əlindən gələni etməlidir. Tək elə ruhani, dindar və yaxud inanclı insan məsciddə dua etməklə və yaxud bir Quran tapşırmaqla, mərsiyə deməklə iş bitməməlidir. Bizə düşən əgər budursa, biz bunu edərik. Başqa bir peşə sahibinin vəzifəsi, borcu nədirsə, o da gərək o şəkildə bunu neyləsin, yaşatsın. 20 yanvar günü hadisə baş veribdir və 20 yanvar günü mühüm bir tarixdir Azərbaycan ən yeni tarixində. Bu günlər biz 20 yanvarda bir daha deyirəm, həm 1-ci Qarabağ, həm 2-ci Qarabağ şəhidlərini yad edirik, onları ziyarət edirik. Sabah minlərlə, milyonlarla Azərbaycanlı həm Azərbaycanımızda, həm də Azərbaycanımızdan kənarda 20 yanvar şəhidlərini yad edəcək. Allah şəhidlərimizi rəhmət eləsin, məqamların bir daha deyirəm, uca eləsin. Şəhid haqqında bir daha deyirəm, ən böyük sözü, ən uca sözü, ən qiymətli sözü, ən əvəz olunmaz sözü Mütəal Allah Quran-ı Kərimdə buyurub ki, onlara ölü deməyin, ölü hesab etməyin, ölü zənn eləməyin, Allahın yanında diridir və hər bir dəyərdən üstün bir dəyər varsa, Həzrəti Rəsulullahın mübarək hədisidir, hər bir dəyərdən üstün bir dəyər varsa, şəhidin dəyərindən üstün dəyər yoxdur. Şəhid o varlıqdır ki, deyir, qiyamətin günü şəhidlər qiyamət səhnəsinə daxil olanda peyğəmbərlər əgər oturan yerdədirsə onlar üçün ayağa durarlar. Əgər minişdədirsə onlar üçün yerə inərlər. Şəhidin ehtiramı Allah yanında bu qədərdir. Və İslam da bizə ilk şəhidləri xatırladır. Peyğəmbərin əmsi oğlu Cəfəri Təyyarı xatırladır. Əmsi Həmzə Seyyidü Şuhadanı xatırladır. Və sonda İmamlarımız və İmam Hüseyn əleyhissalamın Kərbəla hadisəsi şəhidi məktəbini bizə öyrətdi. Biz zaman-zaman, mənim yadımdadır, 90-cı illərdə oradan, Qarabağdan gələn şəhidlərin cəsədlərini gətirəndə, orada bizim analarımız, bazılarımız
Bu gün de var. Görürsen ki bir rahmete giden olanda onun için şahsi vaksi deyirlər. Ben bunu bir defa demişim, tekrar yine deyirəm. O şahsi vaksi değildi. O Şah Hüseyin Vay Hüseyin'di. Ve o Şah Hüseyin Vay Hüseyin sesiyle öz şehitlerini, cenazelerini getirdiler, elde edirdiler, onu dəfin edirdiler. Ve bu şekilde biz şehidi məktəbini yaşatmışız. Ve bugün onlar onu bizə veriblər, bizə çatdırıblar. Allah dünyadan gedənləri rəhmət eləsin. Biz insanlara da bugün yaşayan insanlara da vəzifə borcdur ki, həm şehidliyimizi, bu bizim dəyərimizdir, həm şehidlerimizi, həm şehidler xiyabanımızı, həm bizim müstəqilliyimizi, dövlətçiliyimizi, bizim bayrağımızı, bunları hamısını sevməli, qorumalı, saxlamalı və bunların əsl mənasını gələcək nəslə çatdırmaq hamımızın vəzifə borcudur. Allah sizdən razı olsun, Allah köməyiniz olsun. Mən bir bu qədər ki, sabahki şəhidlərin, 20 yanvar şəhidlərinin anım günüdür. Allah o şəhidlərimizi bir daha deyirəm, rəhmət eləsin. Allah sizdən razı olsun, Allah köməyiniz olsun. Bundan sonra bizim şəhidi düzdür, böyük bir məktəbdir. Allah sevib seçdiyi bəndələrə onu nəsib edir. Bunu dəfələrlə biz danışmışıq. Bu demək də ki, Allah bir daha bizə şəhid nəsib eləməsin. Yox, yəni insan bir şəhidi məqamına çatar. Hər bir bizim imamlarımızın həyatına baxanda onlar şəhidi arzusu ilə yaşayıblar. Amma bir ana üçün, bir ata üçün, bir bacı üçün, bir həyat yoldaşı üçün, bir övlad üçün öz əzizini doğmasını itirmək həqiqətən çox çətindir. Mən Sumqayıtda 150-yə yaxın şəhidin evinə bu 2-ci Qarabağ müharibəsinə gelmişəm. Mən o acını görmüşəm, hiss eləmişəm. Orada hansı sözü deyəsən, nə ifadə edəsən ki, ona təskinlik verəsən. Öz ən yaxınını, əzizini itirən insan üçün. Bəli, ən gözəl söz, ən təskinlik söz. Bunun üçün də bir zaman lazımdır ki, şəhidi bir zirvədir ki, onu Allah o öz sevib seçdiyi bəndələrə nəsib edib. Özüm üçün deyirəm, Allah Taala mənə də şəhidliyi nəsib eləsin. Şəhidi arzusunda olanlara da şəhidi nəsib eləsin. Allah bizləri şəhidlərlə məşhur eləsin inşallah. Dünya və ahirət bizi Qurandan, Əhl-i Beytdən, şəhidlərdən ayrı salmasın inşallah. Bismillahirrahmanirrahim. İnna atainakal kavsar. Fasalli li rabbika vanhar. İnne şaniyaka vel abtar. Sadaqallahu aleyh. Sizə və özümə ilahi nemət olan təqvanı tövsiyə edirəm. Allah Taala bizləri təqvallardan qərar versin inşallah. Qur'an-ı Kerimdən ayə nəzər diqqətimizə çatdırdıq ki, Allah yanında ayların sayı göyləri və yeri yaratdığı gündən bəri Allah kitabında 12-dir. Onlardan 4-ü haram aylardır. Yadınızdadırsa Rəcəb ayı haqqında danışanda dedi ki, Rəcəb ayı 3 mübarək aydan biridir. Rəcəb, Şaban və Ramazan. Rəcəb ayı həm də haram ayların içərisindədir. Rəcəb, Zilqədə, Zilhiccə, Muharrəm. Bu ay özəl bir aydır, xüsusi bir aydır. Bəzən biz deyirik ki, bu ay Şəhrullahdır, Allahın ayıdır. Bəziləri deyirlər ki, öbürü aylar Allahın ayıdır. Bütün aylar Allahın ayıdır. Amma Rəcəbin istisna bir ay olmağına dəlil sübutlardan biri o həm mübarək ayların, bərəkətləri ayların içindədir, həm də haram ayların içindədir. Və Rəcəb ayı o aydır ki, digər aylara giriş, xüsusən Şaban Ramazana giriş, start ayıdır. Qapı sanki Rəcəbdən başlayıb. Bu o deməkdir ki, insan Rəcəbdə, Şabanda, Ramazanda bu duaları, ibadətləri, zikirləri eləsin, digər aylarda eləməsin. Yox, əksinə, bu Rəcəbin, Şabanın, Ramazanın olması, onu yaşamaq, onun ibadət, itaat dualarını etmək səbəb olur ki, insan digər aylarda da bunu özündə qoruyub saxlayır. Əgər bir insan Rəcəb ayında oruç tutursa, Şaban ayında oruç tutursa və Ramazanı bütöv oruç tutursa, sonra görürsən ki, Şəvval ayında da oruç tutur və digər aylarda da özü üçün müəyyən günlər təyin edir, görürsən ki, həmən insan il boyu oruç da bilir. İlin bütün günlərində tutmasa müəyyən günlərini özü üçün oruc günü elan edib, qərar verib. İçərimizdə kifayət qədər belə insanlar var. Bunun səbəbi, başlanğıcı hardandır? Rəcəbdəndir, bu aydandır. Buradan başlayır hər şey. Məqsəd budur ki, Rəcəb ayını haqqında biz danışırıq, onun əməlləri haqqında, duaları haqqında, zikirləri haqqında hər il təkrar-təkrar deyilir, ruhanilər deyilir, alimlər, din xadimləri, kitablarda bunlar var. Bunlar nə üçündür? Bunlar insanı dəfələrlə yaddaş eləmək üçün ki, digər aylar üçün bir başlanğıc ayıdır bax. Start ayı buradan başlayır.
Sən artıq Rəcəbdən qədəm-qədəm, yavaş-yavaş addımlayaraq Şabana gedirsən, bir qədər burada oruç tutursan, bəzi günlər oya qalırsan, ibadət edirsən, tövbə edirsən, zikir edirsən, Şabanda bunu bir qədər artırırsan. Ramazanda isə bütöv şəkildə bu ilahi nura, ilahi rəhmətə qərq olursan. Məsələ budur. Və o ilahi rəhmətdən sonra, ilahi nurdan sonra insan digər aylar üçün görürsən ki, onun üçün oruç tutmaq da rahat olur, gecə əhya saxlamaq da rahat olur, ibadət, itaat, digər işləri görmək onun üçün rahat olur. Odur, Rəcəb ayına xüsusi diqqət edək, artıq Rəcəbin bir qədəri əlimizdən çıxır. Müəyyən hissəsi qalır. Bax, həyat da belədir, insan da belədir. Ömrümüzdən gedir, cümə gəlirik, sevinirik, bir-birimizi təbrik edirik, cümə təbrik edirik. Nə gözəl, Allah nəsib edib bu cüməni biz burada bir yerdəyik. Allah sizdən razı olsun. Gəlmişsiniz bugün cümə gününə. Allah dualarınızı, ibadətlərinizi, itaatlərinizi qəbul etsin. Bunlar nə qədər gözəldirsə, amma bir şey yaddan çıxartmayaq. Bu cümə də bizi bir qədər ölümə tərəf aparır. Bax, bunu nəzərə alıb Rəcəb, biz bu Rəcəbi yaşadıq mı? Bu Rəcəb də bizi bir qədər ölümə tərəf aparır. Odur Rəcəbimizi, Şabanımızı, günlərimizi, saatlarımızı, həyatımızı elə yaşamalıyıq ki, insan fikirləşməsin, uzun Rəcəblər onu gözləyir, uzun cümələr onu gözləyir. İmamlarımızın, məsumlarımızın həyatına baxanda dəfələrlə toxunmuşuq. Hər bir namazlarını, hər bir oruclarını, hər bir ibadət, itaat, yaxşı əməllərini elə edirdilər ki, elə kamil şəkildə edirdilər ki, sanki bu bunların son namazlarıdır, son oruclarıdır, son yaxşı əməlləridir, son verdikləri sədəqədir. Odur bu Rəcəbi də elə yaşamalıyıq ki, sanki bu Rəcəb bizim son Rəcəbimizdir. Rəcəbin bir duaları var, bir zikirləri var, bir məxsus günləri var, bir əməlləri var. Bax, bunlar hamısı özünə məxsus bir ibadətlər, itaatlər, dualar, zikirlərdir ki, səhv eləmirəmsə, biz dedik ki, Rəcəb daxil olanda ola bilər kimlərsə, bilmirlər, eşitmirlər, olmayıblarsa, onlar əgər bu gün də Rəcəb ayının girməsini bilirlərsə, onlara ilk olan nədir? Rəcəbin qusunu etməkdir. Deyir ki, Allah Taala o insanın günahlarını əfv edər. Günahlarının bağışlanmasına səbəb olar o qusur. Rəcəb ayında verilən sədəqənin savabı, yəni imkan daxilində insan bu ayda sədəqə verməyə daha çox özünü öyrəşdirməlidir. Sədəqə verməklə daha çox məşğul olmalıdır. Dualar, zikirlər insan lazım deyil. Bəzən insan fikirləşir ki, bu duanı mən hardan tapım, bu ərəbcədir, bunu necə mən düşünüm, necə oxuyum, birdən qiraatində səhv edirəm. Ən sadə dualar biz namazdan sonra əlimizdə olan təsbih ki, xanım Fatimə Zəhra Salamlı Əliyanın zikrini ki edirik. Allahu Əkbərdir, Əlhəmdülillahdır, Sübhanallahdır, La İlahə İllallahdır. Bu zikirləri demək çox təkid olunubdur ki, bu ayda. Və bu ayın zikirlərindən, duaların biri də insanın Quranla rabitəsidir. Ən çox da bu ayda tövsiyə olunan Quran surəsi gündəlik namazda istifadə elədiyimiz İxlas, Tohid surəsi, Qul Huvallah surəsidir ki, imkan daxilində insan ay ərzində 100 dəfə, ən azı 100 dəfə yazıblar. Kitabların bir çoxlarında keçir ki, 1000 dəfə insan bu ayda İxlas surəsini, Qul Huvallah surəsini oxusun. Bəzi kitablarda mənə rast gəldi ki, 10.000 dəfə insan bu ayda İxlas surəsini oxuyarsa, bu İxlas surəsi insanın dualarının qəbul olmasına, insanın ibadətlərinin qəbul olmasına çox böyük bir vəsilədir. Çox, yəni əzbər bildiyiniz bu surədir. Nə qədər bacarsanız bu ayda İxlas surəsinə üstünlük verin. Və Rəcəb ayının əlamətlər günləri var. Mən bunları deyim ki, o günlər Rəcəbin birində İmam Muhammed Baqir Əleyhisselamın mövludu idi. Rəcəbin üçündə İmam Əli Ən-Nəqinin mövlududur. Rəcəbin onunda İmam Muhammed Təqi Əleyhisselamın mövlududur. Və Rəcəbin 13-də Mövlay Müttəqiyan, Əmir Əl-Müminin Əli Əleyhisselamın mövlududur. Allah üzümüzə gələn İmam Əli Əleyhisselam mövludunu bizlərə mübarək eyləsin. Baxın, Rəcəbə gözəllik verən, Rəcəbi xüsusləşdirən, Rəcəbə xüsusi bir imtiyaz verən məqamlardan biri də İmam Əli Əleyhisselamın mövludunun məhz Rəcəb ayının 13-də təsadüf etməsidir. Və Rəcəb ayında İmam Musa Kazım Əleyhisselamın şəhadəti var. Rəcəbin tarixləri, tarixi günlərindən, əlamətlər günlərindən biri də
sonuncu Peygamberimiz, aləmlərə rəhmət, Xatəmül Ənbiya, Muhammed el-Mustafa sallallahu aleyhi ve aleyhi ve sellem. Onun peygamberliğe məbus olması əksər rəvayətlərdə Rəcəbin 27-sidir. Bəzi rəvayətlərdə Meraz kimi göstərilib. Yəni Rəcəbə xüsusi bir gözəllik verən, özəllik verən, ona imtiyaz verən məqamlardan biri də onun peyğəmbərə aid olması, peyğəmbərin həyatında xüsusi bir rol oynamasıdır. Və bu tarixlər, bu əlamətlər, günlər hamısı Rəcəb ayına bağlıdır və Rəcəb ayında bəzi tarixlərdə dünənki gecə idi, bəzi tarixlərdə bundan öncəki cümə axşamı idi. O qılınan namaz ki var, yəni 12 rikət, yəni 6 sübh namazı kimi. O namaz haqqında hədislərdə yazıb ki, o namazın insan həyatında o qədər təsiri vardı ki, yazırlar ki, qiyamətin günü insan dünyasını dəyişəndən sonra qəbir evində tək qalır. Bu, yəni bunu hamımız görmüşsünüz ki, bir insanımız, yaxınımız, əzizimiz, ən əzizimiz kimi özümüzü əziz biliriksə, o hətta dünyasını dəyişəndə, qəbir evinə onu qoyduqdan sonra hamı gedir. Ola bilər bir nəfər digərindən bir dəqiqə, iki dəqiqə gec getsin, qədəmlərini gec götürsün o yaxınları. Amma o da oranı tərk edir. Tərk edir ki, getsin evin qarşısında qonaqları qəbul etsin. O insan, o əzizimiz, doğmamız orada tək qalır, deyir. O tək qaldığı vaxt, tək qaldığı vaxt Rəcəb ayında, Rəqaib gecəsində qıldığı namaz onun köməyinə gələr. Elə bir nur şəklində, elə bir işıqlı şəkildə, elə bir gözəl surətdə gələcək, onun o nuru, işıqlığı, gözəlliyi qəbir sahibini heyrətə gətirəcək. Təəccübündən deyər ki, sən kimsən? Mən hələ indiyə kimi sənin kimi gözəl şəkildə, gözəl dildə, gözəl idə bir varlıq görməmişəm. Deyir, narahat olma. Mən sənin filan vaxtı, filan ayda, filan gündə, filan gecədə, filan yerdə qıldığım filan namazam. Yəni ki, Rəqab gecəsində qıldığım namazam. Gəlmişəm, indi hamı gedib səni tərk edib, mən sənin yanında olam. Sənin yanında olacağam, sənin günahlarının bağışlanmağa bir vəsiləyəm mən namaz. Sən ki, məni dünyada dirilttin, saxladın, qorudun, yerinə yetirdin, mən bugün gəlmişəm, sənə kömək olum, sənin yanında olum. Və qiyamət günü sür üfürülən zaman mən sənin üzərinə kölgə salaram, sən sevin, bundan sonra sənin üzərinə çoxlu xeyir bərəkətlər gələr. Yəni Rəcəb ayında qılınan bu namazın, yəni ümumiyyətlə ola bilər bir insan Rəqaib gecəsinin namazını qılmasın. Çalışsın ki, Rəcəb ayında bacardığı qədər namazlara, oruclara xüsusi diqqət yetirsin. Və Rəcəb ayında əlamətlər günlərdən biri də xanım Zeynəb Salamlı Əliyanın vəfatı da Rəcəb gününə düşür. İndi o günləri bacardığımız qədər çalışarıq, qeyd edərik və Rəcəbin əməllərindən biri də orada oxuduğumuz duadır. İnşallah ki, mən çalışaram onu sizlə bir yerdə oxuyum və sonra bir qədər onun tərcüməsini deyim, fikrimi tamamlayım. Çox mübarək duadır, bərəkətli bir duadır. İmam Cəfər Sadiq əleyhissalamdandır. Duanı qısa edib oxuyub, inşallah xütbəmə, sözümə, fikrimə yekun vurmaq istəyirəm. Bismillahirrahmanirrahim. Ya mən ərcuhu li kulli xayrin və əmənə səxətəhu ində kulli şərrin. Ey bütün xeyirlər üçün ümid bəslədiyim kəs. Ey o Allah ki, bütün xeyir işlər üçün sənə ümid bəsləyirəm. Mənim ümidim yalnız və yalnız sənsən. Və bütün şərlərdə qəzəbindən əmin bildiyim şəxs. Elədiyim günahlara görə, xətalara görə, sənin qəzəbə ki səbəb olar, ilahi pərverdigara. Məndə inamım budur ki, əqidəm budur ki, inşallah sən bağışlayarsan, sən əff edərsən, səni əmin bilirəm özüm üçün. Ya mən yutil kəsirə bil qəlil. Duanın xüsusi yerlərindən biri budur ki, ey o Allah ki, aza çox əta edirsən. Aza çox əta edirsən. İndi mən bayaqdan deyirəm, namaz qılırıq, Rəcəb ayı, oruc, sədəqə verirsən, ehsan edirsən, yardım edirsən, gecə oya qalırsan, gecə namaz qılırsan. İnsan bəzən elə bilir ki, o çoxlu işlər görür. Bunlar yaxşıdır, gözəldir.
Ama inanın ki Allah'ın bize verdiği bu sonsuz nimetlerin mukabilinde bizim Allah için ettiğimiz şükraniyat azdan da azdı. Ve buyuruyor ki ya men yutil kasire bil galil. Allah'ım bizim az ettiğimiz şükraniyetin mukabilinde sen bize çok ata edirsen. Ya men yuti men salahu. Sen o Allah'san ki kim senden ne istiyorsa, ne dile istiyorsa, ne dileği varsa onu sen verirsen. Ya men yuti men lem yes'aluhu. Sen o Allah'san ki biri senden istemir. Hiç elini açıp sana demir bunu vermene. Ama sen yine ona verirsen. Bugün etrafımızda olan nimetlere bakalım. Güneşten tutmuş, havadan tutmuş, sudan tutmuş, bütün gördüğümüz bu nimetleri biz istememişiz. Allah biz istemeden bunu bize verir. Ve men lem yarifu tehennunen minhu ve rahmeten. Duanın maraklı yerlerinden biri de budur ki İlahi Perverdigara, senden isteyene istemeyene verirsin. Ama bir yerde de buyuruyor ki ve men lem yarifu tehennunen minhu ve rahmeten. Hatta seni tanımayana âli canablık gösterip güzeşt ederek ona da əta edirsen, ona da verirsen. Bugün insanlar var hayatımızda. Onlara deysen deyir, ismi heç kimi tanımıram. Kifayet kadar bugün gənclərin içerisinde çok təəssüflər olsun ki bu düşüncədə olan insanlar var. Bəziləri özlərini bu əqidəyə köçürüblər ki mən ümumiyyətlə heç nə inanmıram. Sovetin dönemində bu kadar düşüncə sahibi yox idi. Bəziləri də deyir ki mən yalnız Allah'a inanıram. Allah mənə bəsdir. Allah o Allah'dır ki sən onu tanımaya tanımaya Allah Teala sənə sonsuz nimetler verir. Mən indi bayaq təbiyyətdən danışdım. İnsan özünün əza üzvlərinə baxsa dəfələrlə demişim mən artıq eynəyi taxıram. Görürsünüz eynəkdən istifadə edirəm. Və mənim kimi neçə nəfər insan eynəkdən istifadə edir. Bu gözün get nə qədər həkim təbibə loğmana gedirsən get. Nə qədər pul xərcləyirsən xərclə. Son model aparatlar gəlsin gözün əməliyyat etsin. İnanın 100%, milyon faiz belədir ki Allah'ın verdiği o nimetin milyonda biri deyil o. Qulaq da elədir, diş də elədir, bədən üzvü də belədir, əza üzvləri də belədir. Bəli, Allah onu tanımayana da əta edər. Necə əta edər? Hətta onu tanımayana alicanablıq göstərər. Əta edər. Əhdini bir məsələti iyyəkə cəmil xeyri dünya və cəmil xeyri axirət. Duanın bu hissəsində mənə dünya və axirətinin bütün xeyrini özüm ver. Allahdan istəyirik ki, Allahım, bir şey xeyirdirsə dünyada, onu mənə sən özün ver. Ahirətdə də bir şey mənə xeyirdirsə, onu sən mənə özünə ətələ. Quran-ı Kerimdə nə buyurur? Bismillahirrahmanirrahim. Rabbana atina fid dunya hasenatan ve fil ahireti hasenah. Allahdan istəyimiz, qunutdan çox istifadə elədiyimiz məşhur bir dua, bir ayə. Dünya və ahirət xoşbəxtliyi, saadəti Allahdan istəyir ki, Allah bizə nəsib eləsin. İnnehu gayru manqusi ma ateyte ve zidni min fazlike ya karim. Sən o Allah sən ki, sən bir şeyi əta edəndə onu naqis, az verməzsən. Sən onu kamil şəkildə verərsən. Sən o Allahsan. Ey kərim olan Allah, öz lütf və fəzlini mənə qarşı artır cinən, mənim üçün artır cinən. Və duanın bir məqamı da budur ki, imam əlini mübarək üzünə, tüklərinə, saqqalına aparıb, İmam bunu biz Kumel duasını oxuyuruq, Səhifə-i Səccadiyə, imamların həyatına baxanda müəyyən dualar var ki, baxırsan imamlar gecə gündüz, İmam Hüseyin Aleyhisselamın Ərəfə duası var. Elə hey bağışlanmaq, bağışlanmaq istəyirlər, bağışlanmaq istəyirlər, tövbə edirlər. İmamlar ki, məsumdur. Bütün bu dualar bizimdir ki, onlar özlərindən sonra bizlər üçün qoyublar, biz ümmət üçün ki, biz günahkarlar, o duaları oxuyanda Allahdan özümüz üçün bağışlanmaq istəyək, əf istəyək, rəhmət istəyək. Və İmam əlini mübarək üzünün tüklərinə aparanda, saqqalına aparanda nə dua edir? Allahı öz adlarına and verir. Ya zəl cəlal vəl ikram, ya zəl nəqmə vəl cüd, ya zəl mənni və təvl. Allahı bu adlara ad verir, and verir, and verir, and verir. Sonda nə deyir? Deyir, hərrim şəybəti əlanlar. Mənim bu üzümün, tüklərin, saqqalımı, əza üzvlərimi cəhənnəm odundan qorur.
Bakın bütün bu duanın son kulminasyon noktası nedir? İnsanın Allah'tan rahmet istemesi, Allah'tan bağışlanma istemesi ve Allah'ın onu koruması, Allah'ın rahmetini elde etmesidir. Ve bu ayda ettiğimiz ibadetler, itaatler, dualar, zikirler, oruçlar, okuduğumuz süreler, ettiğimiz tövbeler, bunlar hamısı neden ötürüdü? Ondan ötürüdü ki insan ilahi rahmeti elde edebilsin, ilahi mağfireti elde edebilsin. İlahi rahmet, mağfiret için bu kapı, bu ay bir şans ayıdır. Bu ay xüsusi bir şans ayıdır ki, bu ayın həm günleri, gündüzleri, həm gecelerinde xüsusi diqqət eləmək lazımdır. Bu ayda etdiyiniz her bir əməl, məxsusən bax, bu ayın gecelerinde, bu cümə günlərində, cümə günü edilən her bir xeyir əməli Allah Teala neçə qat savab verər. İlla da ki, o cümə günü gəlib düşər Rəcəb ayına, Şaban ayına, Ramazan ayına, belə mübarək günlərə düşəndə Allah Teala o savabı qat-qat artırar. O da çox təkid olunubdur ki, bu ayda insan ehsan işleri, xeyir işleri, gözəl işleri daha da çox qat-qat artırsın. Allah Teala'nın and verə izzətinə, zalalına, bölünə xatir Allah Teala Rəcəbi Şabanı bizə mübarək eyləsin və bizi mübarək Ramazana çatdırsın. Allah Teala bu Rəcəb ayında, bu cümə günündə, indiyə kimi, bugünə kimi etdiyimiz ibadət, itaat, duaları bizlərdən, sizlərdən qəbul eyləsin inşallah. Allah'a and verək izzətinə, cəlalına, böyülünə xatir bu ay ki Mövlə-i Müttəqiyyən Əmir Əl-Mü'minin Əleyhissalamın mövlud günüdür. O mövludun haqqını Allah Teala bizi Qur'an və Əhl-i Beytdən ayrı salmasın. Allah Teala dünyadan köçənlərimizə, rəhmətə gedənlərimizi qəriq rəhmət vasili cənnət qərar versin. Allah Teala şəhidlərimizin məqamını uca edib onları Peyğəmbər Əhl-i Beytinə məşhur qərar versin. Allahdan istəyimiz, arzımız bu olsun ki bu cavanlar ki gəlirlər, bax məcidə ziynət verirlər. Həqiqətən cavanın məcidə gəlməsi, gəncin məcidə gəlməsi bu məcidə verilən xüsusi bir ziynətdir. Allah Teala bu cavanlarımızın ibadət, itaat, doğru, düzgün yolda olan cavanlarımızın sayını artıq eyləsin inşallah. Allah Teala bunları cavanan Əli Əkbərə bağışlasın. Siz ağsaqqallar gəlişinizlə gəlirsiniz məscidə ziynət verirsiniz. Allah ömrünüzə bərəkət nəsib eləsin. Allah Teala heç bir eli, evi, obanı ağsaqqalsız qərar verməsin. Allahdan istəyimiz, arzumuz bu olsun. Ana bacılarımız gəlirlər məscidə gəlişlərinlə dualar edirlər. Ziyarətlər, ibadətlər, itaatlər edirlər. Allah Teala onların da ibadət, itaat dualarını qəbul eləsin. Allah Teala onları xanım Zəhra salamullah əleyha ilə, xanım Zeynəb salamullah əleyha ilə məşhur eləsin. Evde körpəsi olanlar var, övladları olanlar var. Allah Teala körpələrimizi Əli Əsgərə bağışlasın inşallah. Allah Teala'dan istəyimiz, arzımız bu olsun ki, o evlərdəki uşaq səsi yoxdur, övlad səsi yoxdur. Bugün ən böyük problemlərdən biridir. Allah Teala o evlərə tezliklə övlad nəsib eləsin. Və bir problemdə bugün görsən çox müraciət edirlər, ailələrdə olan problem, sıxıntı, hansısa bir mübahisələr. Allahdan istəyimiz, arzımız bu olsun ki, Allah Teala ailələrimizə sülh, əminamanlıq nəsib eləsin. Ev eşi olmayanlarımız var, Allah Teala onlara tezliklə ev eşi nəsib eləsin. Sıxıntısında olanlar var. Allahdan istəyimiz, arzımız bu olsun ki, İlahi Pərvərdigara, sən rəzzaqsan, sən əta edənsən, sən səxisən, kərimsən. İlahi Pərvərdigara, borcu olanları borc sıxıntısından tezliklə nizat ver. İlahi Pərvərdigara, işsizlərimizə iş nəsib eylə. Müşkülü olanlar var, sıxıntısı olanlar var, çətinlikdə olanlar var, darda olanlar var, əsirlikdə olanlarımız var, tezliklə onlara nizat vericinə. İlahi Pərvərdigara, dünya və ahirət bizi Qurandan, Əhl-i Beytdən ayrı salma. Dünyada 14 məsum ziyarətin, Məşəd, Kərbəla, Həc ziyarətin bu cəmə nəsib eylə. Qiyamətin günündə 14 məsumun şəfaatin bizlərə nəsib eləcinə. Yeryüzü dolubdur, fitnə, fəsad, fisq, füzur, nahaq qanlar tökülür, şəhərlər dağılır, insanlar öldürülür, müharibələr gedir. İlahi Pərvərdigara, haqqı ədaləti nuru yer üzərində bərqərar eləcinə. Zalimi, zülümkarı, fitnə, fəsad, fisq, füzur dövlədəni məhv-i nabud eylə. İlahi Pərvərdigara, evlərimizə, ailələrimizə, məmləkətimizə, bəşəriyyətə, dünyaya sülh, əminəmanlıq, mehribanlıq, bol-bol hələr uzun nəsib eylə. Ehsanat sahiblərinin ehsanlarını qəbul eylə. Ağamız, sərvərimiz, İmam Zaman ağanın zuhrun təcil eylə.
Bismillahirrahmanirrahim. İnna ateyna kal kavtar fesalli rabbike vanhar. İnne şaniyeke vel abtar. Sadakallahu lel lazim.